Deyir funksiyasında x mənfi şərtini ödən x-in tam qiymətlərinin sayını tap. Çoxu nə düşünər? Deyər ki, A-nın üstündə loqaritma A-da B, B-ni verdiyinə görə elə bu ifadə y bərabərdir x bölü 8-dir. Harada səhv eləyər? Elədiyi səhv loqaritma modul x plus 4-də x plus 8-in təyin oblastındadır. Nə dedik bayaq? Dedik x plus 8 sıfırdan B olmalıdır. Modul plus x plus 4 1 olmamalıdır və 0 da olmamalıdır. Bak böyle. Gördünüz? Onda mənfi 8-dən böyükdür. Mənfi 4 deyil. Sonra burada həm mənfi 3 ödəyir, Mantıklı. həm də nə ödəyir? Mantıklı. Mənfi 5 mi ödəyir? Mənfi 5. İndi nə deyir? X kiçikdir sıfırdandır deyir. Mənfi qiymətlərdə bunun tam saylarını tap. Deməli, onda nə var? Mənfi 1 var, mənfi 2 var, mənfi 3 yoxdur, mənfi 4 yoxdur, mənfi 5 yoxdur, mənfi 6 var, bir də mənfi 7 var. Neçədə nə var? 4-dür. Çünki axı bizə deyir axı x mənfidir. Anladıq mı? Bəli.